Şimr 20 il Kərbəladan qabaq Siffeyn döyüşündə Əmir əl-Mömininin yanında Əmir əl-Mömininlə bircə vuruşurdu. Əli əleyhissalamın qoşunundaydı. 20 il Kərbəladan 20 il qabaq Şimr Əli əleyhissalamın qoşunundaydı, onun cərgəsindəydi, onunla birgə vuruşurdu və hətta tarix deyir ki, o müharibədə yaralanıb da. Təsəvvürün qazi olub. Şimr Siffeyn döyüşündə qazi olub, yaralanıb. Həmin vaxt kimsə Şimrə gəlib desəydi ki, 20 ildən sonra sən Kərbəlanın ən pis qatillərindən olacaqsan, o adamın bəlkə pis baxardılar ki, sən belə bir adama gəlib o sözü deyirsən. Belə şey ola bilər. Şimr hara, Kərbəlada qatil olmaq hara, sən nə ilə nəyi uyğunlaşdırdın? Belə baxar da, 20 il əvvələ baxsaydın Siffeyn döyüşündəki Şimrə, adam deyir ki, Əmir əl-Mömininin yanında vuruşan insana qatil demək olar. Amma görürsən, 20 ildən sonra gəlib Kərbəla hadisəsində o cinayəti törədir. İnsanın aqibəti çox mühümdür. Bu dəqiqə hansı xidmətləri yerinə yetirirəm, yaxşıdır, amma çox mühüm deyil, vallah. Məsələ budur ki, mən bu insan kimi, bu halımla, bu vəziyyətimlə mi öləcəm? Aqibət, sonum necə sonlanacaq, vallah bu çox mühümdür. Əhməd ibn Hilal 50 dəfə həcc ziyarətinə gedib. Onun 25 dəfəsini piyada gedib, minisiz. 25 dəfəsini qədim dövrdə, indiki kimi şərait belə olmayıb. 25 dənəsini piyada, 25 dənəsini də mini ilə ümumi 50 dəfə həcc ziyarətində olub. İmam Həsən Əskəri nifrin edib ona. İnsan Zübeyrin həyatına baxanda daha yaxşı başa düşür biraz da məsələni. Ki, aqibətin xeyirli olmağı nə qədər vacib məsələdir.